Hər kəsə salam. Bu günləri sizə maraqlı bir gəmi təqdim edirəm. Gördüyünüz kimi bu gəmi Viking üslubunda yığılmış dəmirdən gəmidir. Bu gəminin özəlliyi təkcə bəzək əşyası kimi olmağına baxmayaraq, həm də ki manqal kimi istifadə eləmək olur. Videoya sonuna kimi baxsanız, videonun sonunda yelkəni, həm də ki avarları açılır, çıxır, onu göstərəcəm sizə. Səhifəmizi izləməyə davam eləyin, çünki bu birinci, amma axırıncı əl işim olmayacaq. Belə videolar davam eləyəcək və qeyd eləyim ki, bu gəmi manqalı satılır. Əgər ki maraqlanan varsa, buyura bilər, mesaj bölməsinə yaza bilər və mesaj bölməsində sizə qiymətlə bağlı məlumat veriləcək. Gördüyünüz kimi həm yelkənli çıxdı yerindən, yelkəni açılıb bağlanandır. Avarlarsa yerindən çıxır. Səhifəmizi davam eləyin izləməyə. Sizə maraqlı əl işləri yenə